Nezelyeci problemler hallolsun. Problemlerimiz, müşküllerimiz hallolsun. Nezelyeci. Həll olmasının yollarından biri budur ki, ibadəti özün keyfiyyətinə təsir qoymaz. Namaza girəndə problemi unut. Deyilə bunu eləyə bilmirdim, dərd oldu. Amma hər halda məndən yol deməkdir. Namaza daxil olanda problemləri unut. Namazı qutaranda həm sən böyüyəcəksən problem kisiləcək, həm də Ayətullah Behçət deyir də, indi düz olmasa ondan yapışar, mən deyirəm. Bizə deyir ki, həm də unutsun problemin həll olacaq, tez həll olacaq. Namazına təsir qoymasa tez həll olacaq. Sən borclusan, fəqirsən, nəsə problemin var. Namaz qılanda Allahu Ekber, nə borcluyam, nə fəqirəm, mən bəndiyəm indi. Fəqir, borcluyum, problemli adam deyiləm, mən bəndiyəm. Bəndi kimi namaza daxil ol, 5 dəqiqə kontrol elə ki, mən namaz halındayım, ixlasla, Allah üçün qılıram.